Martın 19-da Nazirlər Kabineti yanında operativ gələcəyin brifinqi gözlənilir. Redaktor az bildirir ki, bu barədə reporta tip sayəsindən olan mənbələrdən məlumat verilib. Brifinqdə qəbul edilmiş sərt qərarlar barədə açıqlama veriləcəyi ehtimal edilir. Buna səbəb kimi isə Azərbaycanda koronavirusun yeni növü olan Britaniya ştambunun tapılması ehtimalı qeyd edilir. Qarşıda Novruz bayramı ilə əlaqədar Azərbaycanda 9 gün tətil olacaq. Bununla əlaqədar olaraq isə bir çox insan regionlara getməyi planlaşdırır. Bu da öz növbəsində pandemiyanın və ən təhlükəli olan Britaniya ştammının yayılmasına, ölkədə acınacaqlı vəziyyətin yaranmasına səbəb ola bilər. Bunun qarşısını almaq üçün preventiv tədbirlərin görülməsi qaçılmaz zərurətə çevrilir. Qeyd edək ki, koronavirusun Britaniya ştammı daha təhlükəli, sürətlə yayılan, ağır keçirilən sayılır. Avropada bir çox ölkələr üçüncü dəfə qapanmaya məhz Britaniya ştammının yayılmasının qarşısını almaq məqsədi ilə gediblər. Buna misal kimi Slovakiya da pandemiyanın artıq dövlət böhranına səbəb olmasını göstərmək olar. Bu ölkədə gündəlik yoluxma 3000, ölənlərin sayı isə yüzlərlədir. Ümumdünya Səhiyyə Təşkilatının həftəlik epidemioloji bültenində qeyd olunur ki, keçən həftə virusun müxtəlif variantları barədə Məlumat verən ölkələrin sayı artmağa davam edib. ВОК 20 коронавиrusundan başqa ilk dəfə Cənubi Afrikada aşkar olunmuş 501Y.V2 iş stamının coğrafiyası da genişlənərək daha 6 ölkə 64 ölkəyə çatıb. Əvvəlcə Braziliya və Yaponiyada təsbit edilən P1 stamı daha da 6 ölkədə aşkar edilib və indi bu mutasiya növü 38 ölkədə dolaşmaqdadır.